Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə Masazır qəsəbəsində çox əfsanəvi bir həyət evini təqdim edəcəm. Dəyərli izləyicilərimiz, evin bu formada, yəni təmirsiz olmağına baxıb deməyin ki, qiymət bahadır. Qiyməti çox ucuz bir qiymətdir. Videonun gedişatında qiymət barəsində sizə tam ətraflı məlumat verəcəm. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, evin tikintisi çox yüksək səviyyədə aparılıb. Yəni, tikintidən anlayışı olan insanlar yəqin ki, evin üzündən baxanda görünür ki, evdə sadə işlər görülməyib. Dəyərli izləyicilərimiz, ev Masazır qəsəbəsinin ən hündür, ən havalı və demək olar ki, Masazır qəsəbəsinin ən hündürlüyündə yerləşir. Və mən sizə videonun gedişatında bütün məlumatları təqdim edəcəm. Gördüyünüz kimi, evin bu formada həyətyanı sahəsidir, giriş-çıxış qapısıdır. Və Masazır qəsəbəsində Yoncaq adlanan ərazidə yerləşir. Yaxınlığında 6 nömrəli məktəb və bir sıra şəraitlər mövcuddur. Dəyərli izləyicilərimiz, baxın gördüyünüz kimi Masazır qəsəbəsinin ən hündür bir ərazisində yerləşir. Evin yerləşdiyi ümumi torpaq sahəsi 12 sotdur. Yəni 12 sotun içində də satılır, 4 sotla birlikdə, yəni qarşı tərəf torpağı ilə birlikdə də satılır. Yəni qarşı tərəf torpağı ilə bu ara kəsmə bölünəndən sonra, yəni 4 sotda satılsa, bu evin qiyməti 49.500 manat. Əgər 12 sotla birlikdə istəyirsinizsə, 125.000 manat daha doğrusu bu evə sahib ola bilərsiniz. Və getirib evlə sizə daha ətraflı tanış edəcəm. Dəyərli izləyicilərimiz, ev 18-in 13-ə ölçülərində tikilib. Bax, gördüyünüz kimi, burada birinci mərtəbədə belə bir qonaq otağı kimi nəzərdə tutulmuş otaqdır. Yəni, monoiti görürsünüz. Evdə həqiqətən, yəni sadə iş görülməyib. Bütün işlər tam keyfiyyətlə görülüb. Baxın, burada belə bir mətbəxidir. Bu formada mətbəxdir. Burada hamam otaqlarıdır. Ayrı-ayrılıqda hamam otaqlarıdır. Burada birinci mərtəbədə belə bir yataq otağıdır. Özünə ev axtaranlar bu təklifi əldən verməsinlər. Həqiqətən, yəni bu evi almağa dəyər. Çox keyfiyyətli tikilmiş bir evdir. 49.000 manata siz 18-13 ölçülərində olan haradasa bir 230-250 kvadrata yaxın bir həyət evidir. Deməli, ikinci mərtəbədə olan otaqları sizlərə göstərirəm. Baxın, burada birinci bir otağıdır. Bax, buradan sizə panoramanı göstərəcəm. Hazır, yəni bütün gördüyünüz kimi görünür. Çox hündür bir yerdədir. Yəni evin dörd bir tərəfindən də günəş işığı düşür və havalı bir yerdir. Yay aylarında yəni bu evə soyuducu ehtiyac yoxdur. Yəni ətrafda hamısı villalar. Baxın, gördüyünüz kimi. Ümumilikdə 12 otaqdır, dəyərli izləyicilərimiz. Baxın, burada belə bir növbəti yataq otaqdır. Gördüyünüz kimi. Və buradan balkon çıxarılıb. Təkrar qeyd edirəm ki, özünə şəxsi, tikili, əsl həyət evi axtaranlar bu evə mütləq baxsınlar. Çünki belə bir ev, inanmıram ki, bir də təklif olunar. Baxın, burada da belə bir növbəti yataq otağıdır. Evin çoxunu polunu görürsünüz, yəni çox yüksək səviyyədə atılıb. Bütün pəncərələrin üstündən betonlar bu formadadır. Yəni hər bir tərəfindən beton rigyerlər var. Deməli, yəqin ki, burada da kombinin yeridir, yəni divarın içinə qoyulub. Baxın, burada belə bir hamam otağıdır. Gördüyünüz kimi, burada otağın üstü monolitdir. Dəyərli izləyicilərimiz, bir daha da nəzərə çatdırım ki, evin qiyməti 12 sot torpaq sahəsində, yəni 12 sotla birlikdə 125.000 manata, amma 4 sotda, yəni bu evə 49.500 manata ala bilərsiniz. 4 sotla birlikdə, bax bu gördüyünüz qarşı tərəf həyəti ilə 49.500 manata almaq mümkündür. Amma 10 sotda, daha doğrusu 12 sotda 120.000 manata bu evi siz əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, bura qədər izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Bu evi əldən buraxmayın, çünki 12 otaqlı, 250 kvadrat metr, 4 sotda əla bir həyət evi, 49.500 manata çox əla bir təklifdir. Gördüyünüz kimi, evdə heç bir tikinti işlərinə ekonom olunmuyor. Hamısı yüksək səviyyədə görülür. Yəni, pləkanların betonundan belə
evin monoliti, yəni bütün belinin kəmərinə qədər hamısı yüksək səviyyədə aparılıb. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız.